Sənə nə? Ay xiyar, bəs sənə nə? Şeydin nə? Oğlum, bunun anasına batısına sataşanlar gəlib burada mənə dərs yox göstərir. Qaşqaldaq. Avtobusda qoca arvatlar Məmməd Nəsir kimi əsir bir dənə çiz çıxıb yol vermir. Qız mini yubqa ilə girən kimi mülüş baş qaldırır. Xanım, buyurun, keçin, oturun. Ya da qız bir dənə ölüvay qız girəcək, yazıq işdən gələcək, durub yer verən olmayacaq. Bir dənə mamili matan girən kimi durur ayağa, ya da özün vurur yatmışlığa. Yat, heç ayılma. Göy yatıb. Eylət də, bək elə dur. Xanım xatın namusundan, qiriyyətindən gir avtobusa, hamında bir təkdən tüş bir oğlan qız durar, deyir ki, xanım, keç otur. Keç otur. Soyunanlara yol verirlər ancaq, bacım qurbanım.